kimi çaldı səndə də olmayıb səviyyə səbur gezən meyxananı mən verərəm hədiyyə bir iki toya ağlanmısan durub deyirsən bədiyyə düşünmədün adam eləyib meyxana bir gün səni düşünmədün adam eləyib meyxana bir gün meyxanamın mən doğurub təsbiri için gəlir qızışdıraq tədbiri millət axtarır sabahtı şairi səndə istedad hanı tap ver mənə səndə istedad hanı tap ver mənə səsdə tərəf tapba tərəf tapba tap qatarda tapba tərəf gedərsən qatarda söz deyirəm dinlə günə məni kənarda toy eyləyirsənsə bələtçiyinə ev mağarda zaloq qalarsan sonra restoranda ay bala zaloq qalarsan sonra restoranda ay bala mən demərəm heç vaxt özümdən durub irad tutur sözümdən mən heç vaxt demərəm özümdən durub irad tutur sözümdən kimin varsa ağlı düşün dursun Rəşad dağlı düşün alar bu qaldırıb mərəkə kimin varsa ağlı düşün dursun Rəşad dağlı düşün ne var bu qaldırıb mərəkə Sən elə bir söz demisən üzvə xiridar tükürüm Ruslan özü meyxanadan çox görüb Orxan götürüb Sovet vaxtı dədə babamız şah kimi dövran sürüb Mən babam bazar kom olub, valla mən belə görmüşəm Mən babam bazar kom olub, valla mən belə görmüşəm Ay balali mənə sən deymə ginən özvü dinən Hansı söz xətri və pis deydisə kaprizvü dinən Xiridardan danışırsansa davay sözvü dinən Bu samahat bu da restoran göz qabağındadır Bu samahat bu da restoran göz qabağındadır Buna da bu meydanda durmuşam sənə Alqış edir davam edir mərhələ Deyirsən surət görməyibdir ələ Eləcə sərəm sağın radar titriyə Eləcə sərəm sağın radar titriyə Nəhrə seçər şir sana var titriyə Nəhrə seçər şir sana var titriyə